Kaço gelir. Bizimle birlikte her sefer okunur bu sefer. Sabahınız hayır olsun Touch Show tamaşaçıları. Ekran karşısında eyleşen bütün Touch Show tamaşaçılarına sevgi dolu gün dileyerek efor ruhiyenizin kök olması için ise biz elimizden geleni bugün de edeceğiz. Gençler sabahınız hayır olsun. Necesiz? Ya. Bu güzel ses küyüden sonra deyirəm ilə mövzumuza keçək. Yaxşı olar ki mövzumuza keçək. Xanımlar artıq dünəndən anons eləyirik ki, bugün elə bir mövzu seçmişik ki, sizin üçün həm maraqlı olacaq, həm də ürəyinizdən. Yəni bir tərəfi hardasa bəylərə də toxunacaq. Ancaq burada məqsədimiz odur ki, ən əsas xanımlara tərəf danışaq. Deyirəm elə bizim gənclərdən başlayaq mövzumuza. Uşaqlar, deyirlər ki, ailə quranda, xəstəlikdə, sağlıqda, yaxşı gündə, pis gündə bir-birimizin yanında olacağıq. Qadınlar bir bəylə tanış olub, onunla ailə quranda belə bir arzu edirlər ki, bir ömür boyu onlarla yaşasınlar. Ancaq bəzi hallarda xəyallarımız bizi aldadır. Yəni istədiyimiz o hansı ki xəyalımızda rəsm canlandırırıq, onu o rənglərlə qeyd edə bilmirik. Sizcə niyə? Çox çətin gəldim. Çox çətin gəldim. Onda qoy biraz yüngülləşdirim. Xoşbəxt bir ailə qurmaq üçün nə lazımdır? Evlənməmsiniz, bugün sabah evlənəcəksiniz. Mənim bu sualıma cavab verməyəndən sonra ümumiyyətlə heç subay qalacaqsınız belə götürəndə. Xoşbəxt bir... 5 dəqiqə oxuyub, nəinki məni, bütün tamaşaçılara salamlamsan, yenidən mənə salam deyirsən. Yoxsa vaxtı dursan. Yox, sizi salamlamam, tamaşaçılara salamlamam. Hə, buyur. Təzə xanım, mənə elə gəlir ki, gözəl həyat yoldaşı lazımdır. Mm-hmm. Xoşbəxt olmaq üçün. Yəni, yenə xanım gözəl olmalıdır. Yəni hər tərəfli qəşəng olmalıdır. Hə? Yəni, sənin ən azında iş həyatın da nə qədər pis keçsə, nə qədər də belə yaxşı olmasa, evə gedəndə ən azından xanımın yaxşı olsa, yaxşı xasiyyətli olsa, gözəl olsa, ən azından sən xoşbəxt hesab oluna bilərsən. Aa, yenə də hər şey xanımın üzərində. Yox, hər şey deyəndə bütün ağırlıq xanımın üzərinə düşür. Çox ağırlıq. Yəni bir möhkəm ailə qurmaq üçün, xoşbəxt ailə qurmaq üçün bu xanımdan asılıdır. Bəylər işləri ilə, gücləri ilə məşğul olsa olsunlar, bununla da hər şey bitir. Hər şey elə getsinlər, qazansınlar, pulu gətirsinlər. Bəsdir, dolandıq, yedik, içdik, yeməyimiz var uşaqlarımıza, uşaqlarımızın tərbiyəsi ilə məşğul olduq, bitdi, çıxdı, getdi. Xeyr, təcrübə xanım. Bəs yaxşı, bir sual da verim, yəni ki, mənim üçün gənclərin fikri çox önəmlidir. Elə həmişə də sən cavab verirsən, bəlkə Namiqə verirsən mikrofonu, hansı ki, başını da aşağı salıb orada durur ki, deyir, bəlkə fikrimizdən qaçaq, heç vaxt. Namiq, deyirlər, ən ağır iş evdar qadın olmaqdır. Yəni, sən bunu necə başa düşürsən? Yəni, qadınları anlayırsan, niyə görə belə deyirlər? Məncə, haradasa biraz başa düşürəm. Aha. Çətin ola bilər.
Çünkü yani evin esas işleri bence de kadının üzerine düşür. Ama yani, belə deyim de, ev işlerine kadın ve çöl, mesela pul kazanmaqdır veya da belə bir şeyler de bence esas yani kişinin üzerine düşür. Bəs elə olur ki, işgüzar xanımlar da olur. Bəli, yani onlar həm çöl işlərində, həm də ev işlərində mükəmməl olmalıdırlar. Onda məncə daha çətin olur. O ki, qaldı bəylərə, bəylər elə çöl işlərində mükəmməl oldu, bitdi, getdi. Hə? Ona görə bizim xəyallarımız hər dəfə belə də özümüzə uyğun olmur. Xəyallar qururuq. Xanımlardan söhbət gedir. Mən də xanım olduğuna görə qururuqdan danışıram. Qururuq arzularımız olur. Deyirik ki, yaxşı gündə, pis gündə, kəbin gəstirəndə, yəni bunu deyirik. Bir-birimizin yanında olacaq. Ancaq sonradan belə görsənir ki, yəni bəylər Rəşid elə baxır ki, deyir mən bu nə yuxuydu mən bugün görürəm. Bu gedişlə Rəşid evlənməyəcək. Yaxşı, fikrinizi aldıq. Amin, bəlkə fikrini bildirəsəm. Mənim üçün maraqlıdır. Xanımın Əvvəla bütün ekran qarşısında oturan tamaşaçılara salamlayıram. Ailədə xoşbəxtlik olmaq üçün gəlir ər-arvad qarşılıqlı sevgi olar onların arasında. Məncə bu olsa kifayətdir. Xoşbəxt olmaq üçün gəlir sevgi olar, əsas sevgidir. Yəni xanımlara bir dənə o sevgi lazımdır. Bir dənə o sevgini verdilərsə bəylər, bəsdir. Daha hər bir çətinliyə, yəni ki o qorxulu evdar xanım olmaq çətinliyini belə aşa bilərlər. Bəli, bəli. Qarşılıqlı olmalıdır. Hər ikisi sevgini göstərməlidir. Bəlkə Orxan da fikirlərini alaq. Salam, sabahınız xeyir olsun. Sualınız varsa cavab verin. Bayaqdan bir sualı müzakirə edirik. Orxan, sən nə vaxt bizim aramızda olacaqsan? Yəni, bir sənin fikrin hardadır? Deyirəm ki, xoşbəxt bir ailə qurmaq üçün nə lazımdır? Qoy belə deyim. Xoşbəxt bir ailə qurmaqdan ötürü Gərək əsas xanımdır. Bir dəqiqə xanım tapmaq çox çətindir. Ona görə subay qalmışsa səhv? Bəli. Neyim, ay Allah, indi mən başıma çadramı salım, gedim bu uşaqlara qızmı gəzim? Başqa ilac yoxdur. Mən daha doğrusu hələ evlənmək yaşımızdır. Hə, də evlənəndən sonra da artıq qərar verəcəksiniz. Onsuz da sizə də suallarım olacaq veriliş boyunca. Sadəcə əvvəldən istədim fikirlərinizi alaq. Sonra isə elə sizin fikirlərinizin üzərində də müzakirələr apararaq. Doğrudan da sizin evlənmək vaxtınız hələ çatmayıb. Çünki hələ bu ailə nədir, onu dərk eləmirsiniz. O, dərk eləyirik. Yox, dərk eləsəydiniz. Dərk eləyirik. Çünki mən açıqladım, dedim ki, yaxşı gündə, pis gündə, yəni bizim indi biraz sonra mövzumuzun ətrafında biz də hələ hansı ki başlıq qoymuşuq, ən çətin iş. Evdar xanım olmaqdır. Bu mövzuya yavaş-yavaş gələcək. Çünki əsas odur ki, xoşbəxt ailə qurmaq üçün nələr etmək lazımdır, nələrdən keçmək lazımdır. Deyirəm, bunu isə gəlin, elə səriştəsi olan bizim qonaqlarımızdan soruşaq. Yaxşısı budur. Buyurun. Siz də bugün öyrənin. Sonra isə mikrofonu çox uzağa qoymayın. Sizinlə də bərabər söhbətim olacaq. Artıq mövzunu açıqladım. Yenə qeyd etdiyim kimi mövzumuza az sonra yavaş-yavaş keçid alacaq, yəni gələcək. Əgər sizin də suallarınız olmuş olsa, aramıza qoşulmaq istəsə 022 264 12-12 nömrələrimiz aktiv və bütün taçro tamaşaçıların ixtiyarındadır. Arzu edən tamaşaçılarımız buyurub zəhv vura bilərlər. E-mail poçt ünvanımız isə taçro@kepestv.az. Keçək deyirəm bizim qonaqlarımıza. Bugünkü məsləhətlərini bizə psixoloq İlham Məmmədov verəcək. Azərbaycan Gəncə Dövlət Universitetinin müəllimi. Xoş gördü İlham müəllim. Xoş gəlmişsiniz bu arada. Sizin məsləhətlərinizə həmişə bizim ehtiyacımız var. Çünki siz elə məsləhətlər verirsiniz ki, doğrudan da müasir həyatımızda, gündəlik həyatımızda nələr varsa, bax onun üçün məsləhətləriniz olur. Yəqin ki, biz də tamaşaçılarımızda nəyisə bir şeylər götürürük. Mənim peşəmlə bağlı da bu. Bəli, çox gözəl. Və bizim çox gözəl yenə də qonaqlarımız var. İlham müəllim bizim daimi qonağımızdır. Çünki hər zaman çox sağ olsun, nə qədər də işi olsa, yəni dəvətimizi qəbul edib gəlir. Ancaq bugün çox uzaq bir yoldan qonaqlarımız gəlib. Hətta biz uzaq bir yoldan, yəni bölgələrdən qonaq dəvət eləyəndə gecədən, yəni çalışırıq ki, gəlsinlər, qonağımız olsunlar, istirahət etsinlər. Ancaq bu qonaqlarımız çox əziyyət çəkiblər. Yəni gecədən yola çıxıblar, səhər-səhər gəlib çatıblar. Ona görə əvvəldən təşəkkürümü bildirirəm. Qaxdan bizim qonaqlarımız var. Sayalı Silova, Qax rayon Tasmalı xəstəxanasının baş həkimi. Xoş gəlmisiniz. Və həyat yoldaşı Mikail Rəsilov, 28 illik həyat yoldaşı. Xoş gördük. Çox sağ ol. Deyirəm, elə başlayaq bizim suallarımıza. İlham müəllim, elə sizinlə başlayaq istəyirəm. Xoşbəxt ailə olmaq üçün nə etmək lazımdır? Mən hər şeydən əvvəl istəyirəm, Tamaşaçılarımızı salamlayım. Çoxdandır biz görüşə bilmirik.
Bu da sizin verilişinizin birbaşa yayımlanmasından bağlıdır səhər-səhər. Bəli. Mən də işlə bağlı, dəfələrlə sağ olun, dəvət eləmişsiniz, işlə bağlı mən iştirak edə bilməmişəm. Mən isə bilirəm ki, xoşbaxt ailə qurmaq üçün ilk əvvəl düzgün seçim eləmək lazımdır. Hər kəs gərək özünə müvafiq, özünə uyğun gələni seçə bilsin. Bilirsiniz, o düz gəlməyəndə bir-birinə, niyə atalar sözü elə belə yaranmayıbdır ki, taylı tayını tapmasa gün ahva ilə keçər. Ataların dediyi bu söz əsrlərlə sınaqdan keçibdir. Gəlir hər kəs öz tayını tapsın. Öz tayını tapmaq məsələsi çox çətin məsələdir. Çünki seçimdə çox vaxt yanılır gənclərimiz. Bax, siz bayaq vurguladınız ki, evlənənə qədər çox gözəl sözlər deyirlər, sonra xüsusilə də bəylərimiz, qızlara rəsm əsəri yaradırlar belə. Sözlərini, ondan şeir tapırlar, yazırlar və s. Zamanıqda biz deyirəm ki, ye bunu. Sonra nədir, hətta deyirlər, səndən ötürü özümü öldürərəm, özümü ölümə verərəm, öldürərəm. Mən elə dərslə qızlarımıza deyirəm, tələbələrimizə deyirəm ki, deyirəm, inanmayın onların sözlərinə, heç kim özünü öldürəsi deyir. Ola deyirlər, çünki özünün müdafiə instinkti, ən güclü instinkti. O, elə belə söhbətli deyirlər də. Söz yox, çox maraqlıdır bu sözü eşitmək, yax kimi yayılır qızlarımızın canına, çünki qızlarımız qulaqlarından sevirlər axı. Bəli. Ona görə də yax kimi yayılır, ondan sonra gözəl sözü eşitmək istəyirlər. Bəzən də elə o gözəl sözlər biraz da onları da alladır. Söz yox, bu nişanlılıq müddəti biraz, necə deyərlər, tanımaq dövrüdür. Bəzən o da mani olur. Çünki arada bir, mən hesab edirəm ki, bir məhəbbət adlı bir reallıq var. O, niyə deyirlər məhəbbətin gözü kör olur? O, məhəbbət qoymur. Psixologiyada ona himayə effekti deyirlər bizim elmdə. Yəni, əgər o qızın, o oğlana sevgisi, məhəbbəti varsa, onun ərisini də görmək istəmir, ötbastır edir. Mütləq. Çünki deyir, onu qəbul edir, deyir ki, belə də olmalıdır. Mən onu sevirəm. Yəni, sevgi bir növ, bilirsiniz, o müdafiə mövqeyində dayanır və özünün sevdiyi oğlanın əsl simasını, bəzi xüsusiyyətlərini görə bilmir. Söz yox, pis insan yoxdur. Bütün insanlar yaxşıdır, gözəldir, bütün insanların yaxşı tərəfləri var. Sadəcə olaraq, bir-birinə uyğun gəlmək məsələsi var. Aha. Bax, bayaqlarım, zaman oğlan dedi ki, məhəbbət olarsa hər şey olar. Amma bizim psixologiya elmi deyir ki, məhəbbətin olması lazımdır, amma qənaət bəxş deyil. Çünki evlənəndən sonra, ailə qurandan sonra o bir növ məhəbbət keçir evlatlara, ondan sonra biraz, necə deyərlər, o əvvəlki tempində qalmır axı. Arada qalır sırf şəxsiyyət arası münasibətlər, bir-birinə olan münasibət, bir-birini necə dəyərləndirəcək, necə qiymət verəcəkdir. Yaxşı olar ki, seçimdə səhv eləməsinlər, bir götürsünlər, qoysunlar, bir baxsınlar. Özlərinə müvafiq, məsələn, belə deyək ki, ziyalıdırsa, çalışsın ziyalı ilə ailə qursun. Mən bir dəfə bunu efirdə səsləndirdim. Biraz da əhalidə o sovet dövründən, dönəmindən qalma o təfəkkür olduğu üçün dedilər ki, yəni insanlar arasında fərq qoymaq. Söhbət fərqdən getmir. Söhbət bir-birinə uyğun gəlməkdən gelir. Ziyalısan, ziyalı ilə ailə qur günahını. Sən ziyalısansa, o sənin evləndiyin, ailə qurduğun, istəyir oğlan, istəyir qız olsun, ziyalı döyüşsə, İstər istəməz bunların arasında müəyyən problemlər yaranacaqdır, anlaşmaqda müəyyən çətinliklər yaranacaqdır. Və ümumiyyətlə, indi mən verişimiz boyu mən çox vaxt almaq istəmirəm ki, bizim qonaqlarımız da fikirlərini bildirsinlər. Ümumiyyətlə, mən hər şeyin kökündə bizim oğlanlarımızın qızlara, necə deyərlər, evlənəndən sonra əşya kimi baxmasını da görürəm. Bəli, elə bizim də məqsədimiz bəli, bu gün onu əşya kimi baxmaq, öz mülkiyyət kimi baxmaq ki, bu belə olmalıdır. Yalnız istəyirlər ki, həyat yoldaşı onların istədiyi kimi olsun. Bəli. Amma sivil dünyanın qaydaları belədir ki, başqalarını olduğu kimi qəbul eləmək lazımdır. Dəyişdirməyə cəhd göstərməklə heç nə alınmır. Dəfələrlə görürəm, dəyişdirməyə cəhd göstərdiyi üçün qızlarımız da indi qismən müstəqildirlər, emansipasiya olmuş qızlardırlar. Onlar dəyişmək istəmirlər. Arada görsünməyən konfliktlər yaranır, o konfliktlər sonra da böyüyür, sonra da və vaxt, son vaxtlar özünüz görürsünüz. Sivilizasiyanın nəticəsidir ki, ayrılmaların sayı çoxalıbdır. İndi artıq gənc qız kişisinin, həyat yoldaşının qul olmaq istəmir. Bəli. Amma bu olmalıdır münasibət mı? Hələ var.
kökü də tərbiyədən gəlir. Biz oğlanlarımızı elə tərbiyəliyirik ki, deməli oğlan ancaq oturmalıdır, gözləməlidir, qadın bişirməlidir, düşürməlidir, stolu sürtməlidir, falan eləmədir. O görüş günü olsa var, orada deyir, elə kim bu işləri bölüb deyir, hamısı orada qadınlar üçündür. Belə deyir, sivil ailələr belə olmalıdır. Mətbəxtdə qadın, tarlada qadın. Bəli, bəli, bu bilirsiniz. Yox, bizim ailələr elədir ki, onsuz da özləri bölüşürlər. Sadəcə olaraq, o bir də bir tərəfli, özü də müasir gənclərdən söhbət gedir. İndi bizim vaxtımızda bizim qadınlarımız qəbul eləyiblər. Ki, əşidə, indi evdə mən bişirib düşürməliyəm, mən qoymalıyam, mən eləməliyəm, filan bəhman. Mən demirəm, bişirmək, indi qadın işi bu yaxşıdır. Ümumiyyətlə, biz kişilər çox eqoistik. Qadınlardan qat-qat eqoistik biz. Biz istəyirik ki, həmişə diqqət mərkəzində olaq, bizə nəsə eləsinlər, bizim üçün. Qadınlarımız da bundan istifadə eləyib. Bizim gözümüzə daha yüksək ola bilərlər. Bizim qonaqlarımız da fikirlər. İndi bəli, 28 illik evlilikləri var bizim qonaqlarımızın, Sayılı xanım. Deyirlər ki, evlilikdən sonra 5 il müddət ən kritik müddətdir. Yəni, orada ən, yəni ki, o qədər problemlər, o qədər çətinliklər olur ki, yəni onu aşdınsa, artıq maşallah olsun, sizin qədər, sizindən də daha uzun ömürlü olsun, evliliyə gətirib çıxarmaq olar. Bax, hansı problemlər olur ki, bu 5 il müddətində? İlk öncə mən də hər kəsi tamaşaçılarda salamlayıram. Sizə də xoş gördük deyirəm yenə. İlk 5 ildə, ilk 5 gündə, ilk 15 ildə hamısı mənə elə gəlir ki, İnsanın istər oğlan, istər qız ailədə ilk təməldə ana beşiyindən aldığı ilk tərbiyədən asılıdır. Necə ki, evlad oğlan olaraq ailədə, zəhmətkeş ailədə, ziyalı ailədə və yaxud da ki, üzr istəyirəm, tüfeyli ailədə böyüyürsə, onun genlərinə, onun həyatda aldığı tərbiyəsinə o mühitdə olan hadisələr hopur. O, onunla qidalanır. Bəlkə elə böyük talant gizlənmiş bir insan elə bir tüfeylinin ailəsində böyüyür, başa çatır ki, o gedir, gələcəkdə cinayətkar olur. Əksinə, ən kasıb, heç ziyalı olmayan, heç savadı olmayan, zəhmətkeş, öz ampulasında yaşayan bir ailədə böyüyən bir gənc gedir, ölkəsinin hüdudlarını aşaraq başqa ölkələrdə ad, şöhrət qazanır, gəlir, ölkəsi üçün, vətəni üçün, xalqı üçün xeyirli bir insana çevrilir. Birinci bundan bəhrələnir. Bizim millətimizdə də şükür Allaha, bizim uşaqlarımız kiçik yaşından, dil tutandan, ayaq tutandan biz onları buyururuq. Nəyisə apar gətir, bizə köməkçi ol, böyüyə hörmət elə, kiçiyə hörmət elə, böyük gələrsə ayağa dur, kiçik gələrsə qolundan tut. Bu ruhda bizim gənclərimiz böyüyür şükür Allaha. Düzdür, bugün hər birimiz şikayətlənirik. Ki, gənclərimiz bir qədər öz ampulalarında deyirlər. Bu da hal-hazırda ölkəmizdə, dünyada gedən inteqrasiyalarla, inkişafla, elmin, texnikanın yüksək səviyyələrdə olmağından əlaqədərdir. Buna baxmayaraq, yenə də bizim millətimizdə mənə elə gəlir ki, o əlamətlər saxlanmaqdadır. Düz də boşanmalar da var, müxtəlif hadisələr də var cəmiyyətimizə yaraşmayan, əfsuslar olsun ki. Bu haradan gəlir deyə sizin sualınıza mən cavab vermək istəyirəm ki. Ancaq üzr istəyirəm, bizim fasiləmiz var. Ən maraqlı yerdə həmişə fasilə olur. Fasiləmizdən sonra davam edəyərik. Çox sağ olun uşaqlar. Deməli, xanımlar hər zaman şikayət edirlər ki, bəylər bizə kömək eləmirlər. Biz də bugün xanımların bu istəyini nəzərə alıb, bir az toxunacaq. Görək, hansı arzu istəkləri var ki, bugünkü qonaqlarımız öz fikirlərini bildirəcək ki, xanımların bəylər onları etmirlər. Bəylər də öz cavablarını verəcəklər ki, yəni ki, bunları niyə etmirlər? Ancaq Sayılı xanımın fikri yarımçıq qalmışdı. Xanımın fikri ilə davam edəcəyi indi. Buyurun, Sayılı xanım. Mədə
fikrimi devam ederek onu qeyd etmek istedim ki, aile quran her bir genç, oğlan isterse de kız, menevi olarak, fiziksel olarak hazır olmalıdır. Çünkü aile dedikte sanki büyük bir ülkenin balaca bir figurası yaranır. Yani ailenin özünün iqtisadi problemleri var, siyasi problemleri var, material problemleri var. Bunları ödemek, bunları karşılamak ve iki neferin bir yerde sözü üst üste düşerekten hayat devam etmektir. Bazen gençler aile kurarken kızlar ele bir mefkumla aile kururlar ki bu da oğlanlardan ileri gelir. Siz bayağı qeyd elədiniz. Oğlanlar o kadar ved verirler ki kızlar özlerinde bir model kururlar ki ben o aileyi gedirəm ancak güzel gün görmeye, güzel paltarlar giyinmeye ve hiç ne eləmərəkdən yaşamağa. Bak kızların beyninde bu şuuru değiştirmek lazımdır ki sen ata evinde yaşadığın 18-20 ilin devamını yaşamağa gedirsən. Hayatta hiç ne değişmedi. Ata evinde neyle məşğul olurdunsa, indi indən sonra da başka ailede o işle məşğul olacaksan, heç de o demek değil ki, sən getdin, aile qurdun, gəlin oldunsa, sənin anan sənə buyurduğu işleri eləməyəcəksən bugündən sonra. Elə bir məhkum kızların beyninde niyəsə var. Mən gəlin gəldim, sən mən bunu eləmərəm, onu eləyə bilmərəm, bunu mən eləməmişəm, olmaz. Demek ki, hayat devam edirsə, sən aile qurdunsa, aile sahibi oldun. Bir aile ayrılacaksansa bir ailenin büyüğü oldun. Bu ailenin finansını da, bu ailenin siyasetini de sen aparmalısın. Ve burada bu iş müşterek gitmelidir. Hayat yoldaşı da eyni ile o mesuliyeti taşımalıdır ki, ben kiminse kızını alırım, getiririm, ben onu belli, her tarafını hem korumalıyam, hem teminatını yerine getirmeliyim, hem de onun ben güvenç yeri olmalıyam. Mən ona güvenci olmalıyım. Bu şekilde aile devam etmelidir. Ve benim prinsipimde ailede kadın ve kişi işi bölünmemelidir. Elbette fiziksel olarak ele bir iş var ki kadın onun nöhtesinden gelebilmez. İnce ele bir iş var ki kişi onun nöhtesinden gelebilmez. Bu yerlerde paylaşmalar var. Herkes öz işini bilmelidir. Ancak ki ailede görünür ki nese kalır, nese çöldedir, nese gelmelidir. Burada iş bölgesi olmalı değil. Kimin rastına düştü, kim kabağa düştüse bu işi köməkləşərək etmək lazımdır. Bax, belə olduğu bir zamanda ailə də möhkəm olur. İnsanlar da bir-birinə qırılmırlar, sınmırlar, incik olmurlar. Belə olanda ailələr davamlı uzun müddət olur və orada il söhbəti olmur. Bir günmü, beş günmü, on günmü sevdiyin insanla ömür günün hoş geçirsə, sözünüz üst-üstə düşürsə, burada heç bilmirsən o illər günlərinə vaxt gəldi, keçdi. Aha, çok sağ olun, Saylıq Hanım. Mikail Bey, bax, kadınları qıcıqlandıran beylerin hansı hərəkətler ola bilər? Bu müddət ərzində heç bunu sınaqdan keçirmisiniz? Bütün seyircilere salamlayıram, teşekkür ederim, dəvət edirsiniz ve bu temaya göre bizim ailen dəvət edirsiniz göre ikinci dəfə teşekkür edirik. Çok sağ olun. Bilirsiniz, ben evvelden başlamak istedim. Xoşbəxt ailə deyəndə bu ailə qurulanda her iki tərəf dərk eləməlidir ki, indiyə kimi bunların yaşadıkları çətinliklər, rahatlıklar hamısı ikiyə qatlanır. Bundan sonra sən tək özünü fikirləşməyəsən, həm də yoldaşını fikirləşəcəksən. Yəni, əks tərəfdə həmin şeyi fikirləşəndə xoşbəxt ailənin əsası qoyulmuş demək olar. Qaldı ki, bayaq yoldaşım dediyi kimi orada ailədə heç bir bölge olmalı deyil ki, bunu mən eləməliyəm, onu bilmirəm hardan gəlib, o hansı qanunlardır ki, bunu qadın eləməlidir, onu kişi eləməlidir, elə şey yoxdur. Mentalitetdən gələn bir şeydir. Qadının qadın yeri var, bilirsinizmi? Mentalitet deyə-deyə, bu mentalitet deyə-deyə yalanla heç o mentalitetdə harda var elə şey. Mən onu istəmirəm, bəyənmirəm. Mən onu bəyənmirəm. Hansı mentalitetdə? Mənim Allah ölənlərin hamısına rəhmət eləsin. Rəhmətli atam ziyalı olmayıb, heç məktəbdə oxumayıb, məhəllə dövrlərində. O həmişə biz də evdə deyirdi ki, o ananın işi deyil, mənim işim deyil. Məsələn, biz ondan elə görmüşük. O deməli, o mentaliteti bilməyən adam idi mi? Belə şeylər də var. Mən ona görə deyirəm ki, ailə qurulan gündən ailənin yükü tam bölünməlidir. Düzdür, bayaq yoldaşım dediyi kimi, orada qadının götürə bilməyəsi yüklər var, kişinin götürə bilməyəsi yüklər var, ondan çıxış eləyərək olmalıdır. Yoxsa orada bölünürsə, ondan xoşbəxt ailədən danışmaq olmaz. Və yaxud toydan sonra gəlin deyir ki, mən gəlin gəlmişəm bura, nə bilim, işləməyə gəlməmişəm. O, niyə gəlirsən? Sən dünənləri ata evində gördüyün işi bu günləri iki dəfə çox görməlisən. Məsələ burasında gözürüz, ata evində iş görmür.
Ona oradan başlayaq. Elə oradan başlayır. Ata bəli. Evində iştad gör verəmir. Çoxu qızın elə bəs deyir ki. Görün niyə publika üçün danışmayaq? Yox, yox. Bəli, real danışaq. Bax belə deyək də. Bəli, bəli. Çox gözəl, çox gözəl. Çox gözəl. Real danışaq da. Qızı evdədir, qızı bəs deyir. Qız Allahın bir nədir? Qayğanağını bişirə bilmir. Buyurun. Bir çayı dəmləyə bilmir. Yaxşı, bu qızı sən nə tərbiyədirsən, ay ana? Ay ana məktəbini keçməyən qız şikəst qızdır. Vallahi mən bunu bəyan edirəm, bütün belə məsuliyyəti də boynuma götürürəm. Hər bir qız ana məktəbini oxumalı, keçməlidir. Çoxu ana məktəbini keçmədən, ya görürsünüz, özünün səhlənkarlığından, əksər vaxtda valideynlərdən, valideyn deyir, əşi, bir dənə qızım var da, əşi, nə olar bir dənə qız olanda. Həyata biz evladı hazırlamalıyıq. Yax, bir dənə oğlum var, bu, o, kino, nədir o, ögey ana kino olsun da. Bəli. Deyir, oğlanın, oğlan deyir, bircə o qalmışdı ki, yerini yığışdırsın, İsmail. İsmail. Niyə görə yığışdırmasın? Niyə görə yığışdırmasın? Bəli, bəli. Bax, bilirsiniz, bax, buradan, kökü buradan gəlir. Kökü buradan gəlir. Bax, qızlarımızı da elə bəsləyə-bəsləyə böyüdürük, quzu sevəyik biz. Amma sevgimizi, hamımız öz evladımızı sevirik. Biz evladımızı seviriksə, onları həyata hazırlamalıyıq. Ailə həyatını hazırlamalıyıq. Ailə dünyada ən böyük dəyərdir. Özü də yadda çıxarmaq lazım deyir ki, Azərbaycan ailələri çox kökündən fərqli ailələrdir. Azərbaycan ailə modelində uşağa istiqamətlənmiş ailədir. Görürsünüz? Bəli. Uşaqlıq sarayında birbaşa deyirlər, gələlim bu vaxtı. Yəni, evlada istiqamətlənmiş ailədir bizdə. Bizdə hara gitsən, neynəsən, hansı cür olur olsun, ilk növbədə mərkəzdə dayanır ki, evlad. Bəli. Yaxşı, bu evladı biz sevirik də, bu bizim sevərək də, bunun ad gününü keçirdirik, birinci ad günü, ikinci ad günü, üçüncü ad günü. Və bu evladı niyə şikəs böyüdürük biz? Biz oğlanlarımızı, mən dırnaq arası deyirəm, şikəs böyüdürük. Necə böyüdürük? Siz inanırsınız, mən indi çox sayı tələbələrim var da, indi neçə ildir işləyirəm. Qızlarımız var, görürəm ki, göylə gedir. İndi ki, hər kəs götürür öz sözünü, saatlarım. Göylə gedir, elə danışır ki, ta elə ki, nişanlanır. Görürəm, elə belə qurbağa görünlə daş atırsan. Deyirəm ki, yola yatır. Deyir ki, nişanlım qoymur. Deyirəm, indi bir tədbir olur da məktəbdə. Nişanlım, deyirəm, bir axtandan bəs yerlə göylə ələşirdin, deyir, daş dəmir, deyir, adı nədir, daş dəmir, deyir, daş dəmirsən, yumşalarsan, yumşalar. Nə yaxşı quzuya dönmüsən? Bu nədən gəlir? Oğlanlarımız öz nişanlılarına o qədər əşya kimi, o qədər mülkiyyət kimi baxırlar ki, ora getmə, buradan çıxma. Çoxsu inanırsınız, dərsə bir düzəməli gəlməyə qoymur. Gətirir dərsə, sinifin içinə, deməli, auditoriya salır, çıxır, gedir. Ay, balam, sən dünən yox idin, bu qız nədir? Bu qız hara gedir? Nədir? Bu dərsə gəlmirdi. Həm də bilir ki, nə qədər əziyyət çəkdi. Dünən sən yox idin, bu qız dərsə gəlmirdi, getmirdi. Bu qız ondan sonra kitabxanaya getmirdi mi, hər hansı bir tədbirə getmirdi mi? Hamısı bunun kontrolu ilə. Özü də müasir gənclərimizdə bu daha çoxalıb. Bizim vaxtımızda belə şey yox idi. Bilirsiniz, Ruhan müəllim nədən qorxdular? Mən bir həyat yoldaşımı heç qısqanmamışam heç vaxt. O demək də öyrəyə ki, mən onu istəməmişəm. Bədiyyələr qısqanışıq sevginin əlamətidir. Bilirsiniz, hər şeyin həddi var. Hər şeyin həddi var. Normadan kənara çıxan hər şey patologiyadır. Aşırı dərəcədə. Bu zəifliyin göstəricisidir. Bu, öz hakimiyyətini qızın üzərində göstərmək variantıdır. Bəhanələrdir. Bu günlər o öz hakimiyyətini belə göstərirsə, bizim qızlarımız deyir ki, mən sevirdə ona görə məni belə qısqanır. Bu gün belə göstərirsə, sabah ayrıca göstərəcək. O görüş ki, olsa deyir, çay gətir, özdə qoyur quyruğu. Elə danışacaq, inanın. Bu gün öz hakimiyyətini, bax, o cür göstərmək istəyirsə qızın üstündə, ora getmə, hər dəqiqə mənə zəng elə, mənim zəngim olmasa, mənim icazəm olmasa filan yerə də getmə. Bu, buyun eləyirsə bunu, sabahlar oturacaqdır. Bu haradasa bir... İnanın, bir bəy kimi, bəy deyə söz yox, bir ağa kimi oturacaqdır. Bir stakan çay da özünə süzməyəcək bu. Çay da dəmləməyəcək, nə olar indi o, çay dəmləmək nə böyük şeymiş ki. Deməli, hər şeyi öz həyat yoldaşına özünün qulluqçusu kimi, ofisiant kimi baxacaq. Diktator. Bu, buradan gəlir, bu hamısı bir günün işi deyil bu. Qızlarımız da dediyimiz kimi. İnanız ki, mən eşitmişəm də, bilirəm də, qulağından telefon düşmür ilk əvvəl ailə qurandan. Ana, soğanı doğramışam, indi duzun nə tər vurum? Yox, mən real danışıram. Kimin xoşuna gəlmir, gəlməsin. Ana, nə bilim, əti qaynatmışam, indi sonra nə qayırım? Ananın evində idin sən. Ay, ana, bu qızını hazırla da buna da. Nə olar? Mən, vallahi, belə çox təəccüb edirəm. Evladımızı istəyirik, amma, deyir,
əzizim, əzizdir. Tərbiyəsi ondan da əzizdir. Niyə görə həmişə evladların tərbiyəsini anadan soruşurlar? Əgər biz burada deyirik ki, eyni bərabər hüquqda olmalıdırlar. Yəni ki, hardasa elə işlər var ki, orada bölgə olmamalıdır. İndi orada ən ağır, ən yəni ki, incə işlər var. İndi bizim xanım deyəcəkdir görək bu hansı işlərdir. Ancaq bax niyə? Bilirsiniz, yəni tərbiyə, evladların tərbiyəsi anadan soruşulur. Tərbiyə deməklə deyirik. Tərbiyə həm də şəxsi nümunə ən Bəli. Yaxşı tərbiyə vasitəsidir. O öz evində görsə ki, onun atası anası ilə necə davranır, atası anasına necə münasibət bəsləyir. O istər-istəməz onda qızda da formalaşacaqdır. Oğlundan da formalaşacaqdır. O əgər qız evdə görür ki, atası ağa kimi aparır özünü və ana da ancaq onun qulluğunda dayanır. O qızda artıq kişi modeli formalaşdı. O hesab edir ki, elə həyat yoldaşı belə olmalıdır. Belə olmalıdır. Əksinə olanda qızda formalaşır. Bu niyə bilirir? Amma gedəndə qız dəqiq ünvanına getmir axı. Yəni kim idi orada proqnozlaşdıran ki, həmən elə ailədən bu çıxdığı ana oxşar ailədən çıxmış ailə gedib çıxacaq. Görür qıza bir qəribə gəlir ki, bu nədir? Bu niyə bir stakan çay süzmür özünə? Bu niyə? Yəni bax belə-belə şeylərin hamısı bax bir-birinə qarışır və nəhayətə də belə. Ümumiyyətlə qızlarımız üçün anadır həmişə model. Oğlanlarımız üçün də atadır da. Ona görə də, bax, bilirsiniz, bunların hamısını vaxtında, körpə yaşlardan, erkən yaşlardan uşaqları əməyə alışdırmaq lazımdır, evlatları əməyə alışdırmaq lazımdır, gücünə müvafiq əməyə alışdırmaq lazımdır. Bizim bütün həyatımız əməklə bağlıdır. Bütün həyatımız, nəsə bir iş görürüm, əmək deyəndə öyle demək deyir ki, yer qazmaq, hamısı əməkdir, çay dəmləmək də əməkdir, yemək pişirmək də, onu gətirmək də, götürmək də. Uşaqlarımızı, bax, belə həddən artıq işdən uzaq tuturuq. Mən bir dənə qızım var, mən bir dənə oğlum var. Bir dənə oğlum var, bir dənə qızım var. Sən sabahlarımı onu xoşbəxt görmək istəyirsən. Sən istəyirsən onun ailəsində hər şey əmin-amanlıq olsun, yaxşı olsun. Və bunun üçün həyata hazırlayacağam. Bütün heyvanlar öz balalarını həyata hazırlayırlar. Amma bizim pirlər, biz insanlar biraz burada səhvlərə yol veririk. Və ümumiyyətlə böyük elə pedaqoqlar deyir ki, uşaqlarda olan qüsurlara görə ilk növbədə valideynləri qınamaq lazımdır. Çünki valideyn də onu da formalaşdıran onu. Mən belə düşünürəm. Çox gözəl. Bax, belə deyək də, sözümü də unutdum ki, nə demək istəyirdim. İlham müəllim, ümumiyyətlə, ailə tərbiyəsindən danışdıq, hansı ki, evladları da bizim soruşurlar analardan. Bəli. Bizim indiki gənclərimiz, müasir gənclərdən deyirəm axı, sizin sözünüzü yadımda saxlamaq istəyirdim ki, söylədiniz ki, hardasa qızları qolqana daşmağa qoymurlar. Bəli. Yəni, bu nədən irəli gəlir? Çünki deyirlər ki, işgüzar qadınların rolu ailədə, statusu böyük olur, nəinki işləməyən. Ona görə də yəqin bunların gözünü o qorxudur. Fəlxam, necə düşünürsünüz? Yəni, bir işləyən qadınla, bir evdar qadın arasında nə kimi fərqlər var? Yəni, siz bir işgüzar xanım olmuşsunuz, yəqin ki də elə bitirdikdən sonra universiteti işləməyə başlamışsınız. Xeyr, elə olmayıbdır. Biz oxuya-oxuya ailə qurmuşuq, üzr istəyirəm böyüklərdən. Mənim aləmimdə, mənim dünyamda ailə qurmaqdan əvvəl, mən bayaq da qeyd elədim, birinci psixologumuz çox gözəl qeyd elədi ki, taylı tayını tapmalıdır. Ailə quran gənclər mütləq intellektual səviyyədə eyni bərabər adamı tapmalıdır özünə. Deyil, iki alim də bir-birini çox gözəl başa düşür. İki çoban da bir-birini çox gözəl başa düşür. Ancaq bir alimlə bir çoban söhbət tapmır danışmağa. Bu ailə quranda intellektual səviyyənin fərqli olması gətirib bura çıxardır ki, bu iki insan arasında dünyaya baxış fərqlidir. Bunlar bir əşyanı hərəsi bir qütbdən görür və bunlar nə danışmağa söhbət tapmırlar, nə paylaşmağa söhbət tapmırlar, nə də gələcək bir iş üçün plan qura bilmirlər. Çünki hərəsi öz dünyasından baxır o gördükləri hər hansı bir işə. Bunun müqabilində yaranır ailədə müxtəlif fikirlər. Və bu da gətirib hardasa problemlərə çıxardır. Bəli. Ona görə ailə quran insanlar mənim tanıdığım qədərində, yaşım qədərində ali təhsilli adamla heç oxumayan qız ailə qurursa, çox böyük problemlər yaşanır. Çünki o ali təhsil quran oğlanın böyük dünyası var, böyük gələcəyi var, böyük nəyəsə planları var. O, onları həyata keçirmək istədiyi zaman ailəyə gəlir, həyat yoldaşına məsləhət eləyir. O, tamam başqa bir fikirdə qəbul eləyir. Və yaxud hər zaman onu qısqanmağa başlayır. Və yaxud hər zaman onun gördükləri iş ona çatmır. Bu, çox-çox böyük faciədir. Mən üzümü gənclərə tutaraq ancaq onu demək istəyirəm ki, hər zaman həyatda seçib-seçməkdə
öz intellektual səviyyəndəki insanla ailə qur. Əsla demək istəmirəm mən oxumayan qızlar, oxumayan oğlanlar nədənsə də geridədir. Xeyr, onların da öz dünyaları var, onların da öz çərçivələri var, onların öz dünya baxışları var və onlar öz o çərçivələrində daha xoşbəxt olurlar, daha bir-birlərini sevirlər. Və ikinci önəmli olan şey yaş fərqidir. Aha. 25 yaşındakı oğlan 17 yaşında qız alır və yaxud 30 yaşındakı oğlan 17 yaşında qız alır. 30 yaşındakı oğlan əlbəttə özü qədər görüb, götürüb, hər hansı bir maraq yaşayıbdır. Ancaq 17 yaşındakı qız nə görsə, ilk uşağı mağazinə aparandakı hər şeyə baxıb maraqla baxır. Eynən ona bənziyir, inanın. O qız o qədər maraqlanır hər şeyə, ancaq o oğlan deyir ki, boş ver, o nədir, o heç nədir. Onu nəzərə almır, onun psixoloji durumu ki, axı bu insan hələ onları yaşamayıb, hələ onun dadını çıxarmayıb, onu görməyib. O qədər o bəy o qədər hazırlıqlı olmalıdır ki, o xanımı əgər sevibsə, alırsa, onu boynuna, onu ürəyinə götürməlidir ki, mən bunun bu qədər nazlarından oynamalıyam, bunu xoşbəxt eləməliyim. Varmı elə bəylərimiz? İnanın, yoxdur. Bayaq psixologumuz çox gözəl qeyd elədi. Bir də o münasibət var ki, bizim bəylərimiz həqiqətən xanımlarına eşşə kimi yanaşırlar. Mən gənc qızlarımıza bacardığım qədər, əlim çatdığı qədər onların analarına, özlərinə hər zaman çalışıram ki, öz güvənimiz olsun. Özünüzü müdafiə eləməyi bacarın. Və analara deyirəm ki, qız doğulduğu gündən, qızı sənin üçün yox, sənə əziz evlad kimi yox, qızı başqa ailə üçün böyütməlisən. Çünki qız başqa ailədə həyat sürəcək. Tamam. Əgər onu çox istəyirsənsə, qoy o bacarsın hər şeyi. Mən indi öz həyatından danışmaq istəmirdim. Biz 4-cü kursun sentyabrında ailə qurmuşuq hər ikimiz, özür istəyirəm yenə. Rusiya şəhərində oxumuşuq hər ikimiz, yanımızda heç kəs olmayıb. Mən o vaxtı institutda oxuyurdum, iki yerdə də işləyirdim. İki akla hələ 0-25-ə də. Və yoldaşım da oxuyurdu. Bizim də qohumların uşaqları qalırdı bizim yanımızda. Mən işdən, dərsdən, sutka yarımdan gəlirdim. Sutkaya gedirdim, cərrahiyyə, oradan gedirdim dərsə, dərsdən çıxıb gəlirdim evə. Sutka yarımdan mən evə qayıdırdım. Mən evə gələn kimi, əlbəttə ailənin qadını mən idim. Bazarlıqlar eləyib gəlirdim. Biz dördümüz də səfərbər olurduq. Aha. Hərəyə iş buyururduq. Hamımız yeməkdə bişirirdik bir yerdə, paltar yuyanda da bir yerdə yumuşuq. Yeməyimizi, içməyimizi ev yığışdırıb qutarıb, dördümüz də oturmuşuq dərs oxumağa. Dördümüz də tələbəyik də. Dərs oxumuşuq, sonra gəzməyə çıxanda bir yerdə çıxmışıq. İşə qayıdandan sonra, işləyəndən, ailə qurandan sonra, mən yenə də gecə işlərində, hər zaman həkimin işi gecə gündüzdür də, mən elə vaxt olub ki, paltar yuyub suya çəkirəm, o anda kimsə xəstə üstünə gəlib mənə aparıb. Mən o cürə qoyub qaçmalı olmuşam də. İnanın, bəzən olub ki, mən getmişəm gecəni səhər qayıdıb gəlmişəm, gəlib görmüşəm ki, yoldaşım o paltarları sərib. Bəzən sərib getmişəm, bir gündən qayıdıb gəlmişəm, yağış yağıb, görürüm, paltarı yığıbdır, yerinə qoyubdur. Yəni, hər bir şeyi, buna baxmayaraq, mən iki sutqadan da evə qayıtsam, hələ mən gəlib oturmamışam. Üzr istəyirəm, nəyinki uzanmaq? Hələ mən oturmamışam. Mən çatan kimi mənim, sanki genlərimə proqram qoyulubdur. Yorğunam, necəyəm, necəyəm, necəyəm. Mən evdə birinci növbədə baxmışam. Hər zaman məni buradan eşidən hər kəs bilir ki, nə vaxt bizim evə qonaq gəlsə, bizim evdə 2-3 cürə yemək var, ən azından. Mən ancaq çalışmışam, kuxnaya keçim, birinci növbədə, bugün axşama, sabah gün ortaya uşaq gedəcək, uşaq dərsdən gələcək, mən işə aparacam, yemək evdə bol olsun, çörək bol olsun. O qədər çətin anlarımız olub, təzə ev tikən vaxtında, o vaxtı dünyanın da elə müharibənin gedən vaxtları idi. İşıq yox idi, qaz olan yer deyildi, təzə məhəlləyə köçmüşdük. İnanın, mən sac qoyub, yuxa pişirirdim, çörək pişirirdim. Mənim qardaşım bizə qonaq gəlmişdi. Mənim qardaşım inanmadı ki, mən sacda çörək pişirirəm. O deyir ki, mən neçə illər getmişəm Rusiyada, orada oxumuşam, burada oxumuşam. Deyirəm ki, bu çörəyi mən pişirmişəm. Deyir, inanmaram. Harada deyirəm sacda. Elə şey olmaz deyir. Sən nə gördün sacda? Nə vaxt pişirdin? Harada öyrəndin? Mən onu öyrənmişəm uşaqlıqdan, anamın yanında, xalamın yanında, evimizdə, ailəmizdə. Və mən hər gördüyüm, o genlərimdə saxlamışam, Rusiyada yaşamışam. Bizim ailə quranda şəxsi evimiz olubdu. Dördüncü kursa keçəndə mənim yoldaşım tələbə olaraq o pulu qazanıb, yay tətillərində gedib, alma yığımında iştirak edib, fəhləlik eləyib, özü ev alıb ailə qurunca. Biz öz evimizdə yaşamışıq. Buna baxmayaraq, hər bir əziyyətə qatlanmışıq. Onun əlindən hər iş gəlir, mənim əlimdən hər iş gəlir. Sanki o bizə lazım olmamışdı da, ancaq elə bir devir gəldi. Biz gəldik, qərib ölkədə o cürə yaşadıq, öz ölkəmizə gəldik, bütün çətinliklərə düşdük.
Bəs heç onda fiziki biz güç potensial... tələb edən bir işdə də köməkli etmişsiniz yoldaşınıza? Yəni burada siz haradasa söylədiniz ki... Mən o qədər o aşırı dərəcədə kömək eləmişəm ona. O hətta məni oradan, belə deyək, köbut deyək, qova bilmirdi ki, get aha. Buradan, sən bu iş eləmə. Ancaq bu sənə aid deyil, ancaq mən çalışırdım ona köməkliyim. Ancaq bülgü belə olmalıdır ki, incə ağır işlər. Aha. Yəni ancaq görürsünüz mü, siz yoldaşınıza o ağır işlər də kömək eləmişsiniz. O da mənə incə işlər də kömək eləmişsiniz. Davam edəcəyik, çünki sizin bu danışdığınıza görə məndə bir sual yaranıb, ancaq vasiləmizin vaxtı çatıb. Sualımı verə bilməyəcəm. Fasilədən sonra inşallah davam eləyərik.
Çok sağ olun. Doğrudan da bəzən görürsən ki, kiçik bir problemləri elə bir böyük vəziyyətə gətirib çıxarıq ki, sonunda ayrılıq gəlib çatır. Orxan, bu uşaqları niyə bu vəziyyətə qoyursan ki, sən gələndən bu uşaqlar elə ya ayrılıq dinləyirlər, ya çıxıb getməyə qulaq asırlar. Nədir sənin dərdin? De bilək də, bəlkə özünün bir dərdin var, ay Orxan. Dərdin zadın yoxdur. Allah heç vaxta dərd verməsin. Bu ağıl ki sizdə var ümumiyyətlə. Heç fikriniz yoxdur. Ailə qurandan sonra necə olacaq? Siz hökümlü kişilər olacaqsınız. Haradasa qadının ürəyi. Aha, ver mikrofonu görək. Özü də başqa vaxtı. Yəni ki deyirik Orxan, bəlkə fikrini söyləyəsən. İndi Orxan görəsən nə deyəcək, hə? Bayaqçı mövzuya mən qayıtmaq istəyirəm. Qayıdaq. Ailədən söhbət gedir. Yəni əsas indiki xanımlar, yəni köhnə xanımlara əsasən indiki oğlanlar köhnə xanım axtarır. Nəyə görə? Köhnə fikirdə xanım axtarır. Bəs deyir ki, yaşın fərqi var. Yox, söhbət yox. Köhnə xanım deyil. Yəni köhnə fikirdə olan xanım. Hə, o fikirdə olan xanım. Çünki məsələn, indiki müasir xanım o fikirdə necə olsun? Müasir xanımın fikri sevgidə deyil. Hardadır? Yalnız bir fikirdə fikirləşir ki, kim olur olsun, bununla ailə qursun, yaxınlaşsın, tanış olsun, ailə qursun. Yəni sevgi fikirləşmir. Hə. Bu da bizim müasir gəncimiz. Heç nə? Müasir gənci. İndi bizim də istədiyimiz... Yəni, həmiyə şamil eləmək olmaz da belə götürəndə. İndi hərə öz başına gələndən yəqin danışa bilər. Can, mən də deyirəm, bax, bugün niyə ayrılıqdan ifa etdim bu ailə söhbəti gedəndə. Ancaq xanım kişiyə tabi olmalıdır. Xanım kişiyə tabi olmalıdır. Sizin mentalitet dediyiniz budur. Bax, görürsünüz, müasir gənci, bəs mən nə dedim? İndi, yox, bax, Orxandan soruşmaq istəyərdim. Onu haradan oxuyursam? Hansı qanunundan, hansı ustavundan, hansı konstitusiyadan? Yox, xanımı sıxmaq yox. Qoy o skripkanı yerə cavab verindir. Xanımı sıxmaq yox, əsasən kişi xanımı xoşbəxt eləyə bilər. Yox. Hər barədə, ancaq... Ailə, bəyək mən dediyim ki, ailə başlayan gündən sənin əziyyətlərin iki dəfə çoxalır. Bəli. Sənin rahatlığın iki dəfə çoxalır. Bəli. Təkcə sənin də öyülür, yəni iki nəfərində. Bəli. Eyni formada həm çoxalır, həm azalır. Amma sən deyirsən ki, qadın qulaq asmalıdır. Xeyr ola. Burada uca sən diktator olursan, sən hansı mentalitetdən danışırsan, bir dənə söz deyim. Buyurun. Bax, indi dünyanı gəzməsəm də, SSR dövründə, məsələn, çox şəhərlərdə olmuşam, deyək ki, SSR dövründə, həqiqətən də insanlar belə heyrətlə baxırdılar ki, Azərbaycanda, Bakıda, avtobusda, uşaqlar, gənclər oturmurlar. Ancaq qocalar otururlar. Dünyanın heç yerində o yoxdur. Bizim gənclər, bizim uşaqlar hamı yer verir. Həmişə böyüklərə yer verirlər. O mentalitetdən niyə demirik ki, biz beləyik? Amma böyüklərə, qocalara baxır bizim evladlarımız. Bizimkilər özləri oturmurlar, cavan uşaqlar oturmurlar. İndiki müasir zamanənin xanımları, müasir zamanənin xanımları ancaq kişiyə tabi olmalıdır. Yox. Mənim fikrim budur. Orxan. Sizin vaxtda, sizin... Sizin vaxtda yox. Ailə ta daş dövründən başlayıb da ailə. Bax, o ayrı-ayrı antagonist fikirlər olana görə də yaxşı xoşbəxt ailədən danışmaq olmur. Sən nətər tabi olur deyirsən, bilmirsən axı o xanım sənə tabi edilmək, o bəlkə də tabi olur sənə. Amma sən ona verdiyin əziyyəti görmürsən axı. Zaman oğlan tabiçilik hərbidə olur. Bəli. Diktatura doğru. Aşağıda dayanan yuxarıdakına tabi edir. Dilinin bəlasına burada düşür bugün. Burada tövbə tabilikdə yetmir. Tabiçilik yox. Deyin ki, hörmətlə yanaşsın. Mövqeylərə, hər kəs digərinin mövqeyinə hörmətlə yanaşsın. Bax deyirsiniz ki, kişi xoşbəxt eləyə bilər. Bir tərəfdə işin eləmək mümkün deyir. Kişi xoşbəxt eləməyə cəhd göstərər. Əgər qadında o ailənin xoşbəxtliyi üçün öz təhifəsini vermirsə, orada heç nəmələ gəlməz. Heç nəmələ gəlməz. Bir tərəfdə olan şeydir. Bu iki nəfərin bir yerdə yaşadığı qurumdur bu. Bir nəfər deyir ki, hərəsinin öz xarakteri var. Hərəsi ayrı-ayrı mədəniyyət çərçivəsində böyümüş ailədən gəlibdir. Bayaqları mən onu vurgulamaq istədim da. O qızın ailəsində tamam başqa cür idi. Kişiyə münasibət başqa cür idi. Ondan sonra qadına münasibət başqa cür idi. Sən evlənmişsən, sənin ailəndə tutaq ki, tamam başqa cür idi. Kişiyə, qadına münasibət. İndi siz bir yerə gəlibsiniz. Bir ailədə yaşayırsınız. Kişi deyəcəkdir ki, bizdə kim olsun? Qadın da deyəcək, o bizdə kim olmalıdır? Bu olmalı deyil. İkisi bir yerdə ümumi dil tapmalıdır. O dil tapmaq ortaq məqrəzə gəlməlidir.
başkasının hüquqlarına. Axır ki gəldi, ortaq məxrəcə gəldi. Başkasının hüquqlarına hörmətlə yanaşmaq lazımdır. Yoxsa ki başkası mən deyəni eləməlidir, mən onun dediyini eləməli deyirəm. Mən ondan böyüyəm. Onsuz da demək lazım böyle bizim qadınlarımız. Həyat yoldaşı kişini özünün başını tacı hesab edir. Bax İlham bəy, bunu deməyə ehtiyac yoxdur. Bunu bəyan eləməyə ehtiyac yoxdur. Bəli, bəli. Qadınlarımızın böyük əksəriyyəti kişini öz başının tacı hesab edir. Ondan sonra kişiyə güvənir, güvənc yeridir. Niyə görə atalar misal elə belə gəlmir? Mən onu tələbələrimə deyirəm. Deyir, kol devində evim olsun, məclisdə ərim olsun. Hı. Bu elə belə deyim deyir. Yəni qadınlarımız həmişə istəyirlər öz həyat yoldaşlarını yüksəkdə görsünlər. Onu əskitmək istəmirlər, alçaltmaq istəmirlər. Çalışırlar ki ona necə deyirlər, xoş nəsə eləsinlər. Ay salon, hardasa xanımlarımız eləyirlər. Biz kişilər də bunu yaddan çıxartmalıyıq. Biraz yox, bak, çox kişilərimiz də qadınlarımızın xoş nəsə eləməlidir da. Yəni onun xoşuna gələn, onu məmnun edən nəsə eləməlidir. Bu qarışıqlı olmalıdır. Burada da tərəzəyə qoymaq lazımdır. Öyrək, mən yarım kilo eləmişəm, sən 200 qram eləmişsən. Burada bu yoxdur. Yoxdur. Ailə münasibətlərində mən çox sənad eləmişsən, söhbət ola bilməz. Necə ki mən səni çox sevirəm, sən məni az sevirsən. Bunu demirəm. Sevgi ölçmək üçün barometr yoxdur ki, nəyinə ölçəsən. Bu baxımdan qarşılıqlı olmalıdır və təmənnasız olmalıdır. Bəli. Mən eləmişəm, sən də mənə elə gələn, sən eləmişsən, mən də sənə eləyim. Bu artıq bu alver oldu, o bazarda kalver. Bu qarşılıqsız olur deyən mən dedim ona görə ki, kişiyə tabi olmalı. Yo, bir dəqiqə, mən bir dəqiqə, bir dəqiqə, deməli, belə bir misal kimi baxaq, bir qısa. Buyurun. İlham əlimə də imkan vermədim, bağışlayın. Deməli, bax, evləndin. Siz evlənəndə sən o yoldaşın həqiqətən xoşbəxt, çox gözəl fikirlərlə, irəli tərəqqili fikirlərlə gəlmişdi. Sən onu tabi elədin özünə. O istəmirdi onu. Elə istəmirdi o. Sən onu başqa cür elədin. Onun fikirlərini də dəyişdin. Onun həyata baxmaq tərəqqisini də öldürdün. Və o ailədən uca ailə olmayacaq. O sənin evində sən diktatorsan, o da qul kimi. Daha bu ailə olmayacaq. Xoşbəxt olurlar. Amma kişinin sözünü eşitməlidir. Yox, o, sən o başqa fikir söyləmək istəyən olur. Bilirsən, sən ifadə edə bilmirsən. Bilirəm, başa düşdüm, amma sən sözlərindən başqa cür ifadə edirsən. Amma elə olmaz. Ailədə mənə elə gəlir ki, elə olmaz. İndi mən durub bütün Azərbaycan ailələri üçün danışan deyirəm. Mən məsələn öz ailəmlə, mən atamdan gördüyümü, qardaşlarımın ailəsində gördüyüm deyirəm. O diktatorluq olursa, o ailədə heç vaxt mehribanlıq olmaz. Amma hər şey qarşılıqlı olmaz. Bax Orxan, bir söhbət bir sənə nədən gedir? Bəli, kişi evin rəisidir. Bəli. Ancaq bunu necə düzgün qurmaq lazımdır? Söhbət bundan gedir. Qadınlarımız onu mən bayaq etməyə özləri onu rəis təyin edirlər. Bəli. Ondan ötürü xüsusi mövqeydə çıxış edib mən rəisəm deyə. Qadınlar bu vəziyyətə gətirir. Bizim Azərbaycan ailələrində qadınlarımız kişini özünün başının tacı hesab edir. Ondan sonra Bəli. Evin rəisi kimi qəbul edir. Orası elə danışır. Deyib vurmaq lazım, vurulamaq lazım. Mən əksəriyyətdən danışıram. O İsviçreyə nə deyirlər? İsviçrədə hal hər yerdə var. Bəli. Əsas qadını hər zaman deyəndə ki Orxan qeyd eləyən kimi tabi olmalısan, mən deyəndən kənara çıxmamalısan. Qadın hər zaman bir fikir üstündə çalışır, Hı-hı. beynində bir fikir tutur. Bunu eləsəm düzmü olar, əyrim olar. Bunu eləsəm Orxanın xoşuna gələcəkmi, gəlməyəcəkmi? Sual. Hər zaman sual olur. Və bu uzun müddət sürdüyü halda qadında bir kompleks yaranır. Sarşan nevroz yarana bilər. Ay sağ olun. Qadın artıq özünün, öz beyni, öz təfəkkürü dairəsində hərəkət eləmir. Hı-hı. Sadəcə fikirləşir ki, Orxanın beyninin içində Komanda onun fikirlərini yerinə yetirsin və artıq qadın bir şəxsiyyət kimi deqradasiya olur. Hı-hı. Artıq bu qadından nəsə mükəmməl bir şey gözləmək olmaz və qadın axı qadın ana laylası çalmalıdır, evladlar böyütməlidir. Evladın beynində o ana laylasından qarmoniyalar onun beynini mükəmməl edir, inkişaf elətdirir, gələcəyini formalaşdırır. Bu özü kompleks içində yaşayan, ramkadan qırağa çıxmağa qorxan ana nə böyüdə bilər, nə alimlik verə bilər evladına, nə böyüklükdə verə bilər onu. Ona görə oğlandırsa, qızdırsa fərq etməz. Evlad oğlandırmı? Oğlan çəkişdə tutmağı bacarmalıdır, mismarda vurmağı bacarmalıdır. Yeri gələndə vedrə ilə suda daşımağı bacarmalıdır. Evin əgər əskiklərini kişi düzəltməlidir. Hı hı. Kişinin əlindən gəlməlidir. Qadın da başqa tərəfdən köməkçisi olmalıdır. Oğlanı bizim bir dənə evladımız olub, üzr istəyirəm, yenə bizim primerə gəldik. Aha. Mən o uşağa xəmir yoğurub qoyub gedirdim. Özü kündəliyirdi, çörək salırdı, peçkanın içini bişirirdi. Yəni hər bir iş
oğlan olmağına baxmayaraq, o müəllimləri də bilir, kənd də bilir, adamlar da bilir. O uşağın əlindən hər şey gəlirdi. Allah ki, onu necə istəsə böyüdə bilər. Əvvəlcə oxudu, gedib institutda qurtarıb, həkimdir, bu gecə növbədə idi ona. Ailəlidir. Ailəlidir, iki evladı da var. Bəs indi həyat yoldaşına kömək eləyir. Hər şeydə bacarında kömək eləyir. Biz də salamlarımızı göndəririk. Ayıbdır, söhbəti yoxdur. Həm ayıb söhbəti yoxdur. Bizim analarımız, qaynanalar, sən ki xeyrasın, sən belə. Necə yəni? Axı, onda tək biz qızlarımızı deyil, oğlanlarımızı da düzgün tərbiyə eləməliyik. Birinci bax, quşların bir qismi, olan oğlan elə tərbiyə olmalı. Yumurtanın bəli. Üstündə quşların bir qismi növbə ilə yatırlar. Növbə, bəli. Yaxşı, bunu quşlar eləyirsə, biz demirik ki, indi kişi uşaq dünyaya gətirsin. Kişi uşaq dünyaya gətirmir, amma kişi köməkçi olmalıdır. Bərabər qadının köməkçi, köməkçi olmalıdır. Qadın kişinin kişi qadının köməkçisi olmalıdır. Burada bölmək lazımdır. Kimin qüdazına düşdü, kimin əlinə düşdü, o eləsin. Tutaq ki, gəlib ikisi də işləyirsə, indi Basir ələdə çox işləyir, ikisi də işləyir. Bəli. Qadın da işləyir, ikisi də işləyir. Kişi gəlsin, otursun, gözləsin, bir çay dəmlə bir gəl. O qadın tutaq ki, yeməyi qızdırana qədər bu da bir çay dəmləsə, nə olar ki? Xançalının qarşısında. Burada nə olar ki? İkisi də bir yerdə içəcək də bunlar bu çayda. Bəli. Qonşuya aparıb verməyəcəklər ki, bu çayı. Ayrı vaxtı şəhərdən kənara gedəndə, olur da indi pikniqə gedir bizim gənclərimiz, cavanlarımız. Yemək də bişirirlər, çay da dəmləyirlər. Ondan soğan da soyurlar. Xiyar da doğruyurlar, nə bilim, salata da öydə olmaz. Evdə olmaz. Yox, öydə deməli buna nəsə. Elə bir kamerə qoyublar, baxırlar öydə buna. Oğlum, niyə olmur öydə, niyə olmur ki bu? Niyə kömək elə də, sən də kömək elə də. Axı, ikiniz bir yerdə eləyəcəksiniz bunu. Belə olanda, kollektiv əməyin nəticəsi daha şirin olur. Valla, daha ləzzətli oturub yeyirsən ki, özün də fikirləşirsən ki, oğlum, mən də, məsəl üçün, imkan düşəndə mən də eləyirəm. Həmişə eləməyə vaxt olmur, amma olanda eləyirəm. Olanda eləyirsə, o yemək adama ləzzətli gəlir valla. Deyirsən ki, mənim də zəhmətim var da burada azdan çoxdan. Çox sağ olun İlham müəllim. Mənim bayaqdan bir sualım var sizə, ancaq fasiləmizə çox az vaxt qalıb Sayalı xanım versəm, tam fikrinizi bildirməyəcəksiniz. İndi elə bu arada Orxanın suallarına cavab verdik. Elə o arada da Sayalı xanıma sual verdikdən sonra sənlə də soruşacağım. Acaba bütün bunlar hamısı bizim fasiləmizdən sonra olacaq. Bəli, böyüyə kiçiyə hörmət ümumiyyətlə bu bizim borcumuzdur. Ailəyə hörmət bizim borcumuzdur. Ancaq bütün bunlar hamısı qarşılıqlı olmalıdır. Sayalı xanım, bayaqdan ürəyimdə qalan, ürəyimi deşən bir sual var ki, bax, söylədiniz ki, haradasa iş üçün getmişsiniz, əlinizdə olan işinizi yarımçıq qoymuşsunuz, hətta bu paltar olub. Qayıdıb gəlib görəndə ki, həmin sizin həyat yoldaşınız artıq o paltarı sudan çıxarıb asıb, sizə necə təsir göstərirdi? Çox gözəl. Necə təsir göstərib ki, elə yaşamışıq da ona görə mən də hər cəfaya dözmüşəm. Varmı, yoxmu, azdırmı, çoxdurmı, çatırmı, çatmırmı, kiminləsə bərabərikmi, kimlənsə çox dalda qalmışıqmı, maraqlandırmayıb o şeylər. Sadəcə dörd divarın içində. O elə, bağışlayını, o elə dəqiqə başı qulağı mazor olayıb, mən səni sevirəm demək lazımdır. Bax, o sevməyin tərənnümüdür. O sevməyin, qiymətləndirməyin göstəricisidir. Yoxsa mən səni sevirəm deyir, amma çay gətirirəm mən. Ay, sağ olun. Orxan, edərdin, məsələn, yoldaşın işgüzar xanımdır. Bəli. Yəni, əlində hər hansısa bir işini qoyub gedib. Mən, əsasən, mənim öz fikrim, mən işləməyə heç vaxt qoymaram. Qarşıyam işləməyə. Niyə? Məşdubatdır. Hə. Əllah, əllah. Yox, o Orxan qəşəng deyir. Hər hərən bir fikri var da. İndidən, yox, o indidən deyir ki... Yaxşı. İşləməyə qoymazdın. Bəli. Deyirlər, ən ağır iş evdar qadın olmaqdır. Bəli. İşdən gəlmisən, bəli. Həyat yoldaşın xəstədir, xəstələnib, yatır. Yəni ki, yataqdan qalxa bilmir. Bir gün o xanımı əvəz eləyə bilərsən bəli. Evdə. Eləməyə hansı işləri bacararam. Görərsən? Bacararam. Bacararam. Bütün işlərini bacararsan. Elə əsas da odur. Ancaq hər bəy bir xanımı bir xanımı günlü... Xanımı xoşbaxt eləməyi bacararam. Daha doğrusu, xanım xoşbaxt eləməlidir əsas.
Siz xanım xoşbaxt eləməlidir. Bəs nə üçün işləməyini istəmirsən belə götürəndə? Yəni hər zaman evə gələndə xanımını evdə mi görmək istəyirsən? Bəli. O yüzden hə? İnşallah. Xanımın yeri evdə. Həmişə tərs olur. Bilsən necə? Kim ki nəyi arzulayır onun tərs olur. İnşallah səndə olmaz. Dilavay advokat qadın. Sevginin gözü kör olur. Yox, seçimini ona müvafiq eləsin də. Yəni ki, sonra arada problem çıxmasın da. Bayaqdan elə ondan danışırıq. Görsən, ərdən arvadın deyil, torpağı bir yerdən götürülməlidir. Axtarsaq da, yəni çətin tapılır. Yox, qısqançlıq zəmində Orxan onu nəzərdə tutur. Güya ki, qısqanır. Ancaq qısqanlıq özü böyük bir xəstəlikdir. Psixoloq da daha gözəl bilir. Qısqançlıq dünyanın, sevginin, ailənin, hər şeyin üzərində, başın üzərində duran ən böyük bir qara buluddur, təhlükədir. Qısqanmaq sevmək deyil, əsla. Düzdür, kimsə onu deyirsə, valla sevirəmsə qısqanıram. Xeyr, qorumaq, ailənin qayğısını çəkmək və hətta mən hər kəsə də, cavanlara da, öz oğluma da deyirəm, sən ailəni elə qorumalısan ki, ailənin heç xəbəri olmasın ki, sən onun hər addımını izləyirsən. Heç bir kişi qadınını, bacısını, anasını nəzarətsiz buraxmamalıdır. Bəli. Qadının başının üzərində hər zaman nəzarət olmalıdır. Hər qadında o cəsurluq olmur ki, hər qadın özünü qorusun və cəmiyyət o qədər çətindir ki, cəmiyyətdə baş çıxartmaq ki, hər qadın özünü həqiqətən də hər zaman müdafiə eləyə bilsin. Qadının müdafiəçisi olmalıdır. Kişinin gözü, nəzərləri hər zaman qadının addımlarını bilməlidir, hardadır deyə qadın. Ancaq xanım da deməlidir də. Qısqandım, əlimdə saxladım. Mütləq ovucum içində durmalısan. Xeyr, qadın da öz məsuliyyətini bilməlidir ki, mən bu attığım addımda, bax, deyək ki, qısqanılan qadınlar, harada, nə zaman, necə atmaq lazımdır onu bilmirlər. Özlərini itirirlər. Ancaq sərbəst olan qadın bilir ki, bu addımı atmaq olmaz. Bunun ərinin xoşuna gəlməz, qardaşının xoşuna gəlməz, qayınının xoşuna gəlməz. Və yaxud da ki, qadın olaraq, şəxsiyyət olaraq özünə layiq deyil bu hərəkət. Bunu atmaq olmaz. Bəli. Bunun üzərində hər zaman qısqanan kişidən soruşacaqsa, bura gedimmi, ora gedimmi, bunu eləyim, bu sözü danışım, bu hərəkət eləyim, bu olmaz. Bu həyat, o qadın səni sevirsə də, inan ona, onun içində bir səndən qorxu hissi var. Qorxu olan yerdə sevgi ola bilməz. Heç var. O, yəni inan da var, başlı başla da buraxmırsan. Ona görə insan, bəli, elə sevməlisən, elə izləməlisən, heç onun xəbəri olub, ruhu o hiss eləməsin ki, on səni ya izləyir, ya səni qısqanır, ya səni nəsə dedi. Hara gedirsənsə, neynirsənsə, sənin ailənin xəbəri olmalıdır, sən hara gedirsən və bilməlidir ki, ora getmək olarmı, olmazmı məsləhətlə. Sevgi budur. Yoxsa mən səni çox sevirəm, tərpənmə, böyrümdən getmə, ora getmə, belə sevgi olmaz. Sevgini başqa işlərdə göstərmək lazımdır. Telefon bağlantımızlar davam edəcəyik. Alo. Alo. Sabahınız xeyir olsun, sabahınız xoş gördük. Sabahınız xeyir, necəsiz, necəsiz? Çox sağ olun, siz necəsiz? Mən ürək sözlərimi deməyə zəng eləmişəm. Buyurun. Bu İlham müəllim mənə qəşət tanıcı, mən də universitetin müəllimiyəm. Çox gözəl. Ona görə ürəyimdən gələn sözləri dedim ki, bir gün atam rəhmətliyə sual verdim ki, İlham müəllim, Əhəd müəllim danışan. Bir gün sual verdim ki, 124 min peyğəmbər nə deməkdir? Dedi, peyğəmbər var ki, evin peyğəmbərdir. Peyğəmbər var ki, ailənin peyğəmbərdir. Peyğəmbər var ki, sən peyğəmbərdir. Peyğəmbər də var ki, tədiyyəm, dağlı bilirsiniz də hocam. O, bütün sözlərinizə qulaq asdım hamısını, mənə səsim gəlir də sizə. Bəli, bəli, biz sizi eşidirik. Mən balaca qardaşımıza cavab vermək istəyirəm birincisi. Buyurun. Ki, oğlanlar ki, bizim o qızları ki, istəyəndə ailə quranda, o birinci istək, birinci ailə, o qadının hörmətini saxlamaq lazımdır. Bir dənə acı söz hər şeyi dəyişə bilər həyatda. Bəli. Bizim Azərbaycanın lazım. Qadınları kimi gözəl qadınlar yoxdur həyatda, namuslu qadınlar yoxdur. Bütün dünya, dünya üzərində ha, dünya üzərində. Nə deyirsəniz, o bir dənə birinci hörmət saxlamaq lazımdır. Bacım da, qardaşlarım da yaxşı bilirlər onu. İndi siz deyin, nə lazım? Qardaş, o... Hörmət saxlamalıdır, bəli. Ancaq qarşılıqlı olmalıdır da hər şey. O birinci oğlanlar səhv eləyirlər. O bir dənə o həmin istəyi saxlayamısınız siz. Qadınlar o qədər tazkin bilirlər ki, bilişiniz də tazdır da. Bəli. O istəyi saxlayın. Qızları qınamayın. Bizim Azərbaycanlı qadınlar kimi, qızlar kimi qızlar da yoxdur. Başımızın tazıdır və belə bizim namussuzda ikinci bir millət yoxdur açığı. Çox gözəl əziz müəllim, təşəkkür edirik zənginizə görə, təşəkkür edirik fikrinizə görə, təşəkkür edirik bizi izlədiyinizə görə, dəyər verdiyinizə görə, gözəl fikirlər söylədiyinizə görə çox sağ olun. Aha,
Mikail bəy, gənclərin fikrini artıq eşitdiniz. Sayalı xanım söylədi ki, bəli, ən ağır işlərdə belə fiziki, yəni ki, güc tələb edən işlərdə belə sizin, yəni ki, köməyinizdə durub yanınızda olub. Və sizə hansı təsirləri bağışlayırdı? Bax. Hansı təsiri bağışlayacaq? Əlbəttə, hesab hiss eləyəndə ki, yanındadır. Hansı təsirdən danışmaq olar? Hətta mən xoş təsirlərdən. Əlbəttə xoş təsir. Nətər? Bəlkə də həmin zaman yanımda olmasaydı. Yəni burada verilişində vaxtı yoxdur. Danışırsa vaxtımız hələ var, narahat olmayın. Ümumiyyətlə də yəni biz bu biz sizi sovet... nümunəvi bir ailə kimi dəvət eləmişik. Hər ona... zaman da mövzumuzu elə qoyuruq ki, nümunəvi bir Saylı xanım söylədi ki, bizi gətirdirmisiniz bura. Yəni söylədi ki, bizim bölgələrimizdə də çox nümunəvi gözəl, yəni ki, ailələrimiz var ki, yəni burada da bizim elə nümunəvi ailələrimiz var. Ancaq, yəni ki, insan gərək başqa insanları da görsün, başqa insanları da tanısın. Nə qədər çox tanışlarımız olsa, o qədər çox yaxşı olar. Ona görə sizin fikirləriniz bizim üçün çox önəmlidir. Yəni dediyim kimi, həmişə yanımda olub, həvəs verib, bəlkə də mən çətin alınan işi elə o yanımda olduğuna görə daha rahatlıqla qazanmışam. Ömür gün yoldaşı o deməkdir də. Bəli. Mən də onu heç vaxt, məsələn, barmağında kəsik gördüm. Məsələn, evə, indi özünüz bilirsiniz ki, Azərbaycan mühitidir, evə xəstə gətirirlər. Mən işləyirəm. Elə bir moment deyirdim ki, mən özüm mühəndisəm, avtonəqliyyat üzrə mühəndisəm, həm də həyətdən öz maşınıma baxırdım. Yağ, əllərim yağın içində belə maşın düzəldirdim. Xəstə gətirdilər, uşaq gətirdilər. Uca yolda keçinmişdi paşdı uşaqda, keçinmiş vəziyyətdə idi. Ona baxmayaraq uşağı götürdü. Dedi, yenə heç olmasa bir xəstəxanaya çatdırmağa kimi baxım da. Yəni uşaq uca göyərmişdi, uca axır momentləri idi. Bir də gördüm ki, bunlardan bir çığırtı çıxdı. Uca bu da fikirləşir ki, bunu niyə elədim də? Yəni çox məsuliyyətli işdir. Mən bunu göndərərdim elə xəstəxanada ölərdi də, onsuz da ölmüşdü. Gördüm uşağın diliz adı gedir, gəldi bu deyə, əlimi sağaldım, əlimi barmağımı dişlədi, amma bu günləri həmin uşaq sağdır, xoşbəxtik. Çox gözəl, yəni biz indi müasir gənclər bunu başa düşmürlər də, yəqin ki, İlham müəllim ki, xəstəlikdə də, sağlıqda da, pis gündə də, yaxşı gündə də yanında olmaq. Yəni heç Mikail müəllim belə fikirləşərdi ki, mənim orada nə işim qalıb, yəni ixtisasım deyil, yəni işini, gücünü buraxıb, yəni... Ən birinci həyat yoldaşının köməyinə çatıb. Bəli. Yəni burada bir insan taleyindən söhbət gedir. Ancaq belə götürəndə ən əsas odur ki, siz yoldaşınıza kömək etməyə getmisiniz. Bəli, mən kömək elədim orada. Çünki bunun gücü çatmırdı, heç nə eləyə bilmirdi. Həmin momentdə mən... Mən tutmuşdum. Mən nəsə eləməli idim də, iynə dərman eləməli idim. Uşağı kimsə tutmalı idi. Ya, uşağın da dili gedir. Hər yerdə lazımdır. Gecənin hansı saatında olsa, xəstə gələrsə... Hara getdin, kimlə getdin, çıxıb soruşur, kim gəlib, gələn kimdir, tanıdı. Mən hara gedirəm, hansı ailəyə gedirəm, kiminlə gedirəm. Bəli. Bun... Yəni artıq bu da etibardan söhbət getirir. Əlbəttə. Burada artıq, yəni vəzifədən ayrıdır, başqasını dəyərləndirmək ki, bəli. Və mən qayıdıb o xəstəxanadan gələnə qədər o ayıq olaraq gözləyir. Mən gələn kimi qapını açır, gözləyir. O gətirən adam da məni bu qapını açır, ona təhvil verir, qayıdır, gedir. Narahatlıq hiss edir artıq. Bu yəni mənim problemimi o yaşayır, onun problemi. Mənim sənin problemi yoxdur. Bu ailə problemidir. Mənim işim elə işdirsə, mən elə olmam. Bu ola bilərdi, başqa bir, deyək ki, polis olardı, başqa bir iş sahibi olardı ki, bunun işi elə hər saat qayğı ilə, gəl-getlə, nə ilə olardı. Elə qadınlarımız da var, uzaq yoldan gələn sürücü yoldaşları var, var da elə insanlar. Elə qadınlar var ki, o gələn dəqiqəyə qədər gözləyir, onun çayını götürür, qoyur, götürür, qoyur. Elə qadınlarımız var, başını qoyur, yatır, o yazıq 3 gün də evdə yoxdur, reisdən gəlir, bir stəkan çay onun qabağına qoymağa qalxmır o qadın, o xanım. Deyir ki, özün var, tanıyan ailəmiz var, elə onun üstündə ailə dağılıbdır, iki uşaqla. Ki bu insan gələndə özün ye, özün götür, özün. Nəinki 2 gün, 2 sutqadan sən yol gəlibsən, hardan gəlibsən. Mən həkim olaraq elə insanların müalicəsini, onların həyatına uyğun yazırıq biz, tək mən yox, biz həkimlər ki, bunlar yolda izdə olurlar, bunlar düzgün qidalanmırlar, stalova yeməkləri yiyirlər. Bax, bunları biz anlayırıq. Ancaq o yazığın qazanıb evə çörək gətirdiyi, başına tac bildiyi ailə onu elə qiymətləndirə bilməyən bəlkə ailələrdə var. Bəlkə də 2 gün, heç təkcə o qədər yorulmur ki, artıq evdə gəlib o münasibəti gördükdən sonra həmin insan, yəni belə deyək də, təmiz sönə bilər. Yorğunluq nədir? Bəli, biz hər zaman deyirik ki, qadınlarımız əzilir belədir. Ancaq həqiqətən çox hüquqları əzilən kişilərimiz də var. O qədər yüksək mənəvi dünyası olan kişilərimiz var ki, ailədən qayğı görmür, məhəbbət görmür, anlayış tapmır.
evladlarını, bütün kazandığı evini, eşiğini koyup bir pencereyini çiğnine alıp gelir. Bakın bunu biz bazen deyirik, aileler dağılır, kişi pencereyini götürdü, evden gitti. Bunun ne kadar büyük anlamı var? Bu ne kadar derin bir neden şey? Neden gitti? Bu sualı veren yoktu. İnsan bir hayatını, demeli bunun itirdiği şey o kadar güclüdü. Bu aileyle o itirdiği var devlet hiç onun umrunda olmur. Yani. Eğer bunu itirdimse bundan kıymetli mene hiç ne yoktu, bu pencek besti. Ha. Bak öyle ailelerimiz var. Hı. Ve öyle kişilerimiz de var. Evde bir eşyadan ötürü boşanan zamanda mehkeme açır dava döyür. Veyahut evladlarından aralanır, ona bir 50 manat ne vermek istemir, alimet vermek istemir. Bak bu yaralarımıza toxunmak lazımdır ki cemiyette evladlarımızı terbiye eleyen zaman ben mektebe gidirim bazen mektep uşaqlarından söhbət edirəm yuxarı siniflerle. İnanın o kadar maraqlı diyalog alınırdı. Uşaqlar o kadar suallar verirler. Bu uşaqlarımızın bu mənəvi zənginliyinə çalışmak lazımdır ki bu dəqiqə kızlar elə bilir ki dırnaq saxlasa, en güzel modeldə paltar giyinsə, saç düzümünə nail olabilirsə, deməli bu en yaxşı kızdır. Xeyr, kız kadın olarak ailənin, yuvanın mənbəyidir. Bayaq müəllim o kadar güzel qeyd elədi. Onlar benim en büyük hobbilerimdir. Onların adlarını çəkmirəm. Quşların da kimin de aileye nəzarəti. Onlar o kadar koruyucudurlar. Onlar o kadar öz qayğılarını göstərir. O qayğını paylaşırlar. O məhəbbəti paylaşırlar. Ve sonra da ailənin başında ailənin rəisi var. O öz ailəsini koruyur. Etrafdaki quşdan da. Başqaları otlayırlar. Onlar ancaq gözleri göydədir. Baxırlar ki kimsə bunlara hücum çeke bilər. Kişilerimiz hiç olmasa elə olsunlar, oğlanlarımız elə olsunlar. Həm sevsinler, həm qorusunlar, həm də arxa dayaq olsunlar. Bacardıqları qədər. Belki elə adam, oğlan var ki, onun fiziki gücü yoxdur, gedib çox pul qazansın. İntellektual imkanı yoxdur, geçsin, yaxşı yerdə oxusun, nəsə bir böyük rəis olsun. Özünün nəyə gücü çatır? Bacardığı qədər. Mənim aləmimdə nə din, nə dil, nə dövlət, nə belə bir şey yoxdur. Mən dünyadakı insanları ancaq insanlıq baxımından bölürəm. İnsan cəmiyyətdə insan olaraq yaşamalıdır. Cəmiyyətin cəmiyyət qanunları var. İnsan cəmiyyətdə özünü necə aparmalıdır? Başqalarına necə hörmət eləməlidir? İşdə iş qanunları var, ailədə ailə qanunları var. Bunların hər birini yerində eləmək lazımdır və hər kəs özündə məsuliyyət hiss eləməlidir. Deyək ki, cəmiyyətdə haradasa bir şey var, bir 10 nəfərin qabağında, tez gedim onu mən zəbt edeyim. Və yaxud bir avtobus zalına girirsən, orada bir dənə boş yer var, tez mən qaçım orada oturum. Bunların hamısı xırda para işlər olsa da, böyük mənəviyyətdən gələn hadisələrdir. Sən kiməsə yol verirsən, arxaya çəkilirsən ki, kimsə keçsin, görürsən ki, səni itəliyib yıxdırırlar. Heç sənin o mənəvi dünyanın xəbəri də olmur qarşındakinin ki, sən niyə qırağa çəkilmişdin. Bunu hər kəs özündə tərbiyə eləsə, herkes evladlarına aşılasa, elbette çok güzel olur. Bir de aşılamağında bir misal var, deyim, mən deyəni elə, mən eləyəni eləmə. Eğer valideyn evde uşağa diktator kimi bunu eləmə, onu eləmə, onu eləmə deyirsə ve özü o şeyleri eləyirsə, o uşaq tərbiyə oluna bilməz. O uşaq gördüyü kimi tərbiyə olunacaq, eşitdiyi kimi yox. Bu şeyler önemli. Həm dilinlə, həm də əməlinlə, yəni ki bunu göstərməli. Əməlinlə, dilinlə nə qədər desən də olmur. Əməlinlə. Yəni dillə əməl bir olmalıdır. Yəni əgər biz bunu deyiriksə, əməlimizlə də bunu sübut eləməliyik. Yoxsa dilimiz bir söz deyib, əməlimiz başqa şey, bir şey göstərsə, artıq oradan nə götürə bilərlər ki? Özə görünəni daha tez götürürlər, neçə yaşda insan olursa. Utopiyadan danışmaq lazımdır. Bugünkü yaşadığımız real həyatlardan danışmaq lazımdır. Reallıqdan danışmaq lazımdır ki, həqiqətən cəmiyyətimizdə gənclərimizin arasında virus var. Gənclərimiz çox özünə qapılıq. Ətraf mühitlə əlaqə qurmaq istəmirlər, söhbət eləmək istəmirlər. Fikir mübadiləsi yürütmürlər. Bizim devrimizdə biz şagirdlər olaraq yığılırdıq bir yerə, çox mübahisə eləməyi sevirdik, hansısa bir müzakirə eləyirdik, nəyinsə barəsində bir kimyəvi reaksiyanın, bir hansısa elmi prosesin. Ancaq indiki gənclər, hər kəs bir-birinə telefon göstərir, bir-birinə mesaj yazır, nəsə elə bir şeylərin üzərində. Bu çox yaralı yerimizdir. Daha da çox özlərinə qapalı olurlar. Və ailədə de siz bayaq deyən kimi, müəllim qeyd edən kimi ailədə bu bir dənə qızımdır, bir dənə oğlumdur, bunu nəyini işlədim, bunu nəyinə lazımdır, bu şey olmaz. İnsan yaşadığıca, baxın, yenə mən istinad edirəm başqa səmtə, bütün canlılar yerindən duran kimi ancaq qida barəsində fikirləşirlər, özlərin təmizlikləri barəsində fikirləşirlər. İnsan olaraq biz də o qayğını çəkməliyik. Sən istəsən Moskvada yaşa, Amerikada yaşa və yaxud hər hansı bir köydə yaşa. Onun dəxli yoxdur. Sən orada yiyəcəksən, yaşayacaqsan.
Sən özünə yaşayış haqqında fikirləşməlisən, yiyəcəyin haqqında fikirləşməlisən, intellektual səviyyənin haqqında fikirləşməlisən. Bu harada olsan, hara getsən, Rusun bir gözəl misal var, deyir, orada yaxşıdır, biz arada da yoxuq. Yəni, heç yer yaxşı deyil və yaxud heç yer pis deyil. Əgər sən yaxşısansa, getdiyin yeri gözəlləşdirəcəksən. Yox, sən pissənsə, getdiyin ən gözəl yeri də körləyəcəksən. Çox gözəl, təşəkkür edirəm. Fasiləmiz var. Fasilədən sonra yenə fikirlərinizi bildirərsiniz. Çox sağ olun, təşəkkür eləyirəm. Gecikmişəm bu arada kokteyli hazırlamaq üçün. Qonaqları dəvət eləyirik, ancaq qonaqlarımız üçün kokteyli biraz geç hazırladım. İndi tərkibini xatırladacağım, sonra mövzumuzla bağlı söhbətimizə davam edəcək. Götürürük 3-4 ədəd kivi, 2 ədəd portağal, bunların təbii ki şirəsini çıxaracağıq, 2 ədəd banan, 200 qram yoğurt, biraz zövqə görə şəkər tozu əlavə eləyə bilərsiniz, əgər istəyirsinizsə. Biraz alma şirəsi içərisinə əlavə eləyirik və 200 qram toz şəklində şokolad və bizim enerji verəsi gözəl belə kokteylimiz alınır. Biz ailədən danışdıq, xardasa belə dedik ki, əvvəldən bizim evlatlarımız düzgün tərbiyə olunmalıdır ki, gələcəkdə də ailə quranda artıq həm təməlli ailə olsun, həm də ailənin qədrini bilsinlər. Bəs evlatlarımızın üzərindəki işləri necə bölüşdürməliyik bir ailə olaraq? Yəni, buyurun İlham müəllim, sonra bizim qonaqlarımız da cavab verir. Təsəvvür yaranmasın, elə biz bayaqdan qılınçladıq indiki cavanların hamısını. Elə təsəvvür yaranmasın, yaxşıları da var içində. Yaxşıları da deyəndə obislər pis deyir, biz demirik onlar pisdir. Sadəcə olaraq evlatların hamısı yaxşıdır, hamısı gözəldir, hamısı bizim istəklimizdir. Sadəcə olaraq bizim sözümüz budur ki, bizim bugünkü söhbətimizin qayasından ibarətdir ki, ailəni dəyərləndirsinlər, ailəyə istifadəçi münasibət bəsləməsinlər kişilərimiz. Qadınlarımız kişiyə yalnız evə pul qazanan kimi baxmasınlar, ondan sonra evə qazanç gətirən kimi baxmasınlar. Hər ikisi eyni məqsəd uğrunda, ailənin xoşbəxt olması istiqamətində əlindən gələni əsirgəməsin. Əsas bizim sözümüzün qayəsi budur. Yaxşı oğlanlarımız da var, gözəl qızlarımız da var, çoxdur. Əlbəttə, içində müəyyən deməli müstəsna hallar da var. Biz istəyirik ki, o müstəsna hallar da olmasın. Bəli. Və seçimdə çox vaxt bizim gənclərimiz yalnız elə xarici görünənə üstünlük verirlər. Yəni, gözəl qızdır, qəşəng geyinir, yaxşı oğlandır, uca boyludur, yaraşıqlıdır, nə bilim mən, ev eşiyi var, nə bilim mən, falan var. Bunlar hamısı zəruridir. Mən demirəm, evsiz olsun, mən demirəm, nə bilim mən, eybəcər olsun və s. Mən bu divarı demək istəmirəm. Yəni, bunlarla yanaşı hər bir insanın mənəvi dünyası, onun, necə deyərlər, dəyərlər sistemi var. O dəyərlər sistemi bir-birinə uyğun gəlməlidir. Biz bayaqları vurğulayanda hörmətli həkimimizlə onu biz demək istəyirdik. Bilirsiniz, o bəzində olur, bizim sözümüzü eşidən bəziləri deyər ki, əşi, mənim həyat yoldaşım ali təhsilidir, mənim təhsilim də yoxdur, amma mənim, bizim ailəmiz xoşbəxtdir. Bilirsiniz,
elə təhsil almaq ziyanlıq olmaq demək deyil. Aha. O qədər bizim təhsil alanlarımız var ki, heç ziyanlıqdan əsər aləmət yoxdur onda. Amma bilirsiniz, o səviyyə deyəndə, ziyanlıq deyəndə mən bunu nəzərdə tuturam. Yəni bir-birinə uyğun, bir-birinə indi hansısa səbəbdən bu insan təhsil ala bilməyibsə, o demək deyil ki, onda ziyanlıqın əsər aləməti yoxdur. Onun iç dünyası, mənəviyyatı zəngin deyil. Bunu demək olmaz. Ən əsas odur ki, mənəviyyatları ondan sonra iç dünyaları bir-birinə uyğun gələn olsun. Bax, seçimi burada aparsınlar. Bu çətin məsələdir. Mən başa düşürəm. Çox çətindir. Çünki hər bir insanın xarakterində olan istər yaxşı, istər müsbət, istər mənfi cəhətlər konkret həyat şəraitində, situasiyada bir üzə verir. O həyat şəraiti situasiyası olmur. Aha. Niyə olmur? Nişanlıdırlar. Oğlan gəlir, indi...